Ermənistanın Gümrü şəhərində yerləşən 102-ci Rusiya hərbi bazasının əməkdaşları Görüs yaxınlığında Nor Zəngər adlanan ərazidə qəzaya düşüblər. Bu barədə Sputnik Armeniya məlumat yayıb. 2 VAZ-2107 markalı avtomobilin toqquşması ilə müşahid olunan hadisə aprelin 16-sı günorta saatlarında baş verib. Məlumata görə maşınlardan birini 41 yaşlı Şirak sakini Sater, digərini isə 19 yaşlı Görüs sakini Qraç idarə edib. Qəza nəticəsində Saterin sərnişini 46 yaşlı Rusiya vətəndaşı Sergey və Zəngəzur rayon sakini 24 yaşlı Erik xəsarət alıblar. Hadisə ilə bağlı araşdırma aparılır. Qeyd edək ki, erməni mediasının məlumatına görə Sater və onun sərnişini Sergey 102-ci Rusiya hərbi bazasında xidmət edirlər.